Salam Şirxan qardaş, nə var, nə yox, nə tərsən qardaş? Qardaş, bax, yüzbaşı heyvandır qaqa. İçində iki dənə yaxşı boz qoşlar var. Hal-hazırda 3-4 doğubdur bu. Bir 8 doğub elə. Yerdə qalandakı 80 dənəsi nağdı yetikdir, qızıl yelindir qardaş. Anda olsan, lay yeriyəmir. Deyir, qıraqçılara bax. Təmiz yetiklərdir. Bunları paylaş qardaş, kimlər istəsə ləqə saxlasın. Bak, bu gördüğünüz heyvanın yani belə komda, seçmədə satıram. Yüzbaşlı heyvandır. Təmizdə bozlardır. İndi kom alana bir qiymətli seçmənin öz qiymətləri var. Bak deyir, bak görürsən qardaş. Bak yetik. Görürsən. Bak bunları. Maşallah olsun, təmiz tatarlardır. Heyvandakı qaradolaq tatarlar cinsidir. İkisinin qarışığıdır.